Türkiyədə iqtisadi problemlər bu ölkədə yaşayan çalışan azərbaycanlılardan da yan keçməyib. 20 ildir İstanbulda elektrik ustası işləyən Rənat Nəcəfov deyir ki, liranın ucuzlaşması onun kimi xaricdən alınan mallarla işləyənlərə iki qat təsir eləyib. Belə deyim, son 2 ayda 2-3 gündə bir mal aldığımız fabrikalardan, yerlərdən, bizə mal təmin elədiyimiz mağazalardan, toptancılardan durmadan durum paylaşılır, bilgilər gəlir ki, yəni günlük qiymət almadan müştərinizə qiymət verməyin. Çünki bəzən hətta keçən günlərdə bir neçə gün fabrikalar satışlarını durdurdu. Yəni satış yapmadılar ki, çünki dolların hara gedəcəyini görmürlər. Yəni bugün qiymət verəcək, sabah daha da yüksələcək. Daha öncə aldığımız ürün 5000 TL tuturdusa, euro qarşılığında indi alırıq, tutur 15000 TL. Ya bunu da çevirib TL olaraq müştəriyə sunduğumuz zaman, çünki burada dollar deyə bilmirsən, deyir, yəni bura Amerika mı, bura Türkiyə. Yəni düşünün, marketlərdə girib 300-500 TL-yə bir həftəlik bazarlıq eləyirdinsə, indi onu 1500-2000 TL-yə edə bilərsən. Və hətta sınırlar var. Yəni məsələn bu qədər bu şey ala bilərsən. Yəni bu içdiyimiz qəhvəyə belə sınır qoyuldu ki, marketdən 2 qəhvə ala bilərsən, üçüncünü ala bilməzsən. Renat Nəcəfov deyir ki, liranın ucuzlaşması dolayısıyla həm də Azərbaycanda yaşayanlara təsir göstərir. Onun sözlərinə görə iş dalınca Türkiyəyə üz tutanların çoxu ailələrinə maddi yardım göndərə bilmirlər. Daha öncə deyək ki, burada işləyib ortalama deyək bir 300 dollar alan bir insan burada deyək ki, 100 dollarının özünə xərclədikdən sonra bir 100 dollar, 200 dollar ailəsinə dəstək çıxa bilirdisə, bu gün onu eləyə bilməz. Çünki aldığı lira qarşısında maaşı dollara çevirdiyi zaman elə öz giderlərin ancaq qarşılayacaq. Yəni Azərbaycana pul göndərməsi artıq burada işləyən bir insanın mümkün deyil. Yəni ya öz şəxsi biznesin olmalıdır, ya bir böyük bir pul gəlirlərin olmalıdır ki, oradakılara dəstək çıxa biləsin. Noyabrın 25-ni olan məlumata görə Türkiyədə 1 dollar 12,2 lirədir. Təkcə ötən bir ildə lirə 40% ucuzlaşıb. Türkiyədə yerli valyutanın kəskin dəyər itirməsi təkcə orada işləyən azərbaycanlıları deyil, bu ölkədəki Azərbaycan sərmayələrinə də təsir eləyir. Məsələn, neft fondu öz ehtiyatlarının 0,6%-ni Türkiyə lirəsində saxlayır. Fondun ehtiyatlarının təxminən 44 milyard dollar olduğunu nəzərə alsaq, lirədə saxlanan 265 milyon dollarlıq ehtiyatın da kəskin azaldığını söyləmək olar. İqtisadçı Rəşad Həsənov liranın ucuzlaşması tendensiyasına baxmayaraq Azərbaycan hökumətinin bu vəsaiti lirədə saxlamasını siyasi qərar hesab edir. O deyir ki, təkcə ötən 3 ildə lirə 60% ucuzlaşıb. Bu da o deməkdir ki, neft fondu təkcə liranın ucuzlaşmasından azı 120 milyon manat itirib. Bizim investorlar çox da bacarıqlı, çox da yəni rəqabətli şəraitdə fəaliyyət göstərə bilən investorlar deyil. Bazar əlaqələri böyük deyil. Türkiyə eyni dilli, eyni mədəniyyətli bir ölkə olduğu üçün bura meyillik daha güclüdür. Və indiki şərtlər daxilində müvafiq otelinin dəyərsizləşməsi investisiya etmə baxımından, yəni daşınmaz əmlak investisiya etmə baxımından əlverişli şərait yaradır. Amma təbii ki, yəni orada dayanıqlı biznes qurma baxımından hələlikdə yəni vəziyyət o qədər də aydın deyil. Çünki Türkiyə iqtisadiyyatının bütün subyektləri müəyyən bir risklə üz-üzədirlər. Yəni biz Türkiyə müxalifəti lirənin ucuzlaşmasına, iqtisadi böhrana görə Prezident Rəcəb Təyyib Ərdoğanı suçlayır. Ərdoğan isə öz siyasi və iqtisadi kursundan dönmək fikrində deyil. O bildirir ki, xalqın birliyi və dəstəyi ilə Türkiyə bu sınaqdan uzaq çıxacaq. Amma hələlik hökumətin milli valyutanı sabitləşdirmək üçün planı elan edilməyib.